Hər vaxtınız xeyirli olsun dəyərli müştərilərimiz. Xırdalan şəhərində sizə tam şəxsi tikili gözəl bir həyət evi çıxardıram satışa. 3 otaqlıdır. Belə gözəl dekorativ palma ağacları da həyətində var. Ev çox səliqəli bir evdir. Gözəl bir evdir. Allah hər bir kəsə gözəl ev nəsib eləsin. Xırdalan şəhərinin ən hündür, quraqlıq bir ərazisində yerləşir. 5 nömrəli məktəb evin düz yanındadır. Dəyərli izləyicilərimiz, uşağı bıraq, özü bir dəqiqəyə məktəbdədir. Gördüyünüz kimi belə bir gözəl həyət yanı sahəsi var. Keçək evimizin içərisindən yaxından tanış olaq. Qiyməti bir bal qiymətli, dəyərli izləyicilərimiz. Qiymət olaraq mükəmməl bir qiymət seçilib bu gözəl həyət evimiz üçün. Girişdə sağda yerləşir evin belə bir gözəl mətbəx hissəsi. Bahalı mətbəx mebeli də quraşdırılıb. Yalnız bu evdən çıxacaq elektronikalar və bu gördüyünüz kondisioner götürüləcək. Başqa hər bir şey evin daxilində qalır, dəyərli müştərilərimiz. Belə bir gözəl qonaq otağını təqdim edirəm sizə. Xırdalan şəhərində ən hündür, quraqlı bir ərazidə yerləşir və bu qədər yağışların yağmağına baxmayaraq, dəyərli müştərilərimiz, bu ərazidə demək olar ki, bir damcı su da qalmır. İnşallah gəlib baxdıqca görəcəksiniz. Keçirik buradan bir yataq otağını təqdim edirəm. Belə bir gözəl yataq otağı var. İsitmə sistemi evin kombidir. Evin arxasında torpaq sahəsi də var. Ağaclar da var. Ya, bu evə məxsusdur. Kupçalı bir evdir, dəyərli müştərilərimiz. Sanitar qovşağını təqdim edeyim. Gördüyünüz kimi burada belə bir gözəl sanitar qovşağı var. Və keçirik digər yataq otağını sizə təqdim edirəm. Yataq otağının arxa tərəfində bax bu gördüyünüz həyət yanı sahə bu əmlaka məxsusdur, dəyərli müştərilərimiz. Xırdalan şəhərində yerləşir. 5 saylı məktəbin düz yanındadır. Qiymət 86.500. İlkin start qiymətdir. Real alıcısına endirim olunacaq sahibi tərəfindən. Allah hər bir kəsə gözəl ev nəsib eləsin. Bu evdə həqiqətən çox gözəl evdir, şəxsi tikilidir. Şəxsi tikili axtaranlar və qiyməti münasib axtaran. O 90 minə kimi o şəxsi tikili axtaranlar var. Görürsünüzsə bu videonu, zəng vurun, Kestelin səhifəmə zəng vurun. Çünki hər müştəri ilə yadda qalmır hansı qiymətə ev axtarırdı. Dəyərli müştərilərimiz, girişində belə bir pirxoji mebel də var. Yalnız elektronika çıxır, kondisioner daxil, qalan əşyalar, hər bir şey mənzildə qalır, dəyərli izləyicilərimiz. Səhifədə əlaqə nömrəsi var. Bu günlük bu qədər. Səhifəyə takibatı, videomu bəyənməyi unutmayın. Sağ olun.